Azərbaycanın ərazi bütövlüyü uğrunda vətənin harayına yetişən minlərlə igid var idi. Onlardan bəzisi 1-ci Qarabağ müharibəsində də iştirak etmiş, bəzisi yaşı ötməsinə rəğmən gizlicə ordu sıralarına yazılmışdı. Bugünkü sujetimizin və xalqımızın qəhrəmanı isə 2002-ci il təvəllüdlü 18 yaşlı gənc şəhid İsmail Mehdiyevdir. Anası Natavan Mircəfərova bildirir ki, Zəngilandan, torpağından ayrı düşmüş məcburi köçkünlərdən biridir. Buna görə hər zaman sinəsində vətən eşqi torpaq həsrətini daşıyıb. Deyir ki, övladını tək böyüdüb və hər zaman vətən sevgisi aşılayıb. Məhz buna görə olmalıdır ki, canını hər zaman heçə sahib İsmail. Son danışığında da anasına şəhadətə yüksəlsə ağlamamağı tapşırıb. İndi isə anası nə qədər əziyyət çəksə də sözünün üstündə durmağa çalışdığını və oğlu ilə fəxr etdiyini bildirir. Mən Mircəfərova Natavan Seydəli qızı Zəngən rayonu Mincivan qəsəbəsindənəm. Biz 93-də qaçqın gəldik. Arazaddadik gəldik. Çox çətinliklərə baxmayaraq ayaq üstə durmağa çalışdıq. Sonra mən ailə həyatı qurdum. 2002-ci ildə 23 yanvarda oğlum İsmail anadan oldu Qurban Bayramı'nda. Ərəfəsində idi. Adını İsmail qoydu. Adına qurban İsmail. Müəyyən səbəblərə görə biz İsmail 3 aylıq olanda biz İsmailin atası ilə ayrıldı. Yəni İsmaili mən tək böyütmüşəm. İsmailə o qədər yəni mənim özümdə o qədər vətənə bağlıyım bir insanım. Biz Zəngilanlıyıq. Yəni həmişə Zəngilanın işğal olundan sonra çox belə düşünürdüm, eləyirdim. Həmişə belə fikirləşirdim ki, nəyə bilmem. İsmail körpəlikdə mən buna həmişə vətənə sevgi, vətənimiz, vətənimiz, yəni İsmail. Mən onların hamısını başa saldım və zabit olmağa qərar verdim. Yəni özünün də razılığı oldu. Hər biçə həmişə deyirdi ki, mama gedib torpağı alacağım sənə. İsmail Naxçıvanda oxudu, hərbi liseyi. 8-ci sinifdən çıxartım apardım. Oradan da burada Ali Hərbi Akademiya gəldi, Zığa. Ortaya pandemiya düşdü, əlaqələr kəsildi belə ölkəmizdə pandemiya əmələ gələndə. İsmail 1-ci kursu başa vurub, təhsilini dondurandan sonra çıxdı, getdi. Döyüşə. 161 nömrəli hərbi hissədə qulluq etməyə başladı. İsmail hər zaman fərqlənirdi. Öz xarakteri ilə. Heç vaxt həyatı belə ciddiyə almırdı. Bilsən, deyirdim, amma mən heç nədən qorxmuram. Ən çox da kəşfiyyatı sevirdi. Deyirdim, abala, kəşfiyyat çətindir, həmişə öndə gedəndir. Bəzən görürsən, başa sardım, deyirdim, isi özü qorub verir. Deyir, nə danışsın sən? Bilsən. Nə qorumayın, biz vətəni almalıyıq. Bax belə, İsmail bu Azərbaycanın ərazi bütövlüyü uğrunda döyüşlər başlayanda biz axırın səfər İsmail ilə ayın biri danışdıq. Mənə zəng elədi, dedim ama əgər mənim tabutum gəlsə, ağlama. Dedim İsmail, yenə nə danışdı, mənim yenə niyə belə? Təzikim qaldı, yeni mənim əsəblərimiz. Dedim ama ölüm yoxdur. Yağış olub yağacaq, külək olub əsəcəm. Hər zaman sənlə olacaq, günəş olub. Səpəcəm mən yerəm. Həqiqətən də belə oldu. Biz İsmail hər dəqiqə kimisə telefonu olurdu yaxında, Ərəfədə vızıb verirdi. Haradasa bir həftə arası idi İsmail, döyüşlər gedirdi. İsmaildə xəbər gəlmədi. Mən də nə bilim, evdə oturmuşam. Çox çətindir. Xəbər gəldi ki, İsmail itkin düşüb. İtkin düşüb. Buradan ora nə tərk etmişim, heç xəbərim yoxdur. Sonra da dedilər ki, şəhidlərimizi gətirdik. Biz qayıtdı evə gəldik. Gəldim, gördüm, millət çoxdur. Hamı yığışıb, cəmaat işidir.
İsmail ilə bərabər gedən əskərlərimiz, zabitlərimiz hamısı şəhid olub, amma tanınmaz vəziyyətdə idi. Dörd dəfə Füzuliyə morqa getdi. Hər dəfə şəhidimizin cənazəsini gətirəndə gedirdik, saat 4-də buradan çıxırdık. İsmail 35 gün itkin düşdü. Yəni onlar qabaqca tapıldılar, sonra İsmaili tapdılar. Həqiqətən də mən sizə demək istəyirəm ki, yəni mən inanmazdım ki, yəni bizim ölkədə belə birlik, bərabərlik var, bizdə şəhidə hörmət var. İsmailə olan da hörmət tam başqa cürdür. Yəni günü bu günə kimi İsmaili hər kəs axtarır, gəlir, gedir. Evladdır da, ölüm yandırır adamı. Mən İsmailə söz verdim ki, heç kəsin qarşısında ağlamayacağım isi. Amma ağlayıram, gecələr ağlayıram. Neydim, baladır. Amma sizə bunu da deyim ki, şərəfli ölümdür. Yəni, İsmail məni tanıtdı. Özü tarixi adı yazdı, məni də tanıtdı hər kəsə. Mənim anam. Mən oğlumla fəxr eləyirəm. Həqiqətən də. Bunu da boynuma alıram. Ölüm acıdır. Çox acıdır mənə. 18 yaşında mən İsiyə toy eləyə bilmədim. Xonç apara bilmədim. Heç nə eləyə bilmədim. 18 yaşı var idi. Mənim də arzularım var idi. Amma görünür, yaradan özü bilir. Yəni onu həqiqətən də hər kəs şəhid ola bilməz. Yəni mən baxdım ki, gerçəkdən şəhidə o qədər böyük hörmət var. Bunu qurban olduğum yaradır. İsmail iki dənə medalı tərtib olundu Xocavənd uğrunda. Bir də Azərbaycan ərazi bütövlüyü uğrunda. İndi dedilər verəcək, ayın 23-də dəsən verəcəklər. O birisi də deyir, iki dənə də medalı var, onu da verəcəklər. Bəli, İsmail yəni çox yüksək dərəcədə İsmail dəfin elədi bizim dövlətimiz. Düzdür, bütün şəhidlərimizə hamısına özəl diqqət var, amma İsmailə də həmçinin, yəni İsmail ikinci fəxri xiyabandadır. Mənim oğlum, istər xalq, istər dövlətim, hamısı yüksək səviyyədə yola saldı, dəfin elədi. İstər dövlətimin də, xalqımın da hər zaman, hər daima sevgisi mənimlədir. Yəni məni diqqətdən qıraqda qoymurlar. İsmail tarixi adını yazdı.